Salam əziz dostlar, söz verdiyim kimi canlı efirdəyik və qonağım Nadir müəllimdir. Nadir bəy daha doğrusu. Həm də müəllimdir, həqiqət mənasında müəllimdir. Yerindən müəllim. Bəli, bəli, əsl müəllimdir. Yəni, qeydirmə müəllimlərdən deyil, sözdə müəllim deyil, həqiqət müəllimdir. Nə müəllimidir, daha danışacaq, yavaş-yavaş tanıyacaqsınız. Nadir, həm Azərbaycanlılar üçün buradakı yeni gələn Azərbaycanlılar üçün dəyərli qardaşdır. Həm də ki, özü də ailə başçısıdır, Amerikada yaşayır, artıq neçə ildir, fəaliyyət göstərir. Və suallarınız olarsa buyurun, bugünkü mövzumuz Nadir müəllimdən, bir Nadir müəllim tanıyacaq, bir də ki, IT sahəsində danışacaq geniş. Çünki bu sahə artıq elə bir sahəyə çevrilib ki, bunu bilmək lazımdır. Və Azərbaycanlılarımız artıq mənə gəlir ki, daha profesional sahəyə yönəlməlidir. Nadir, icazə versən Nadir deyim də sənə. Əlbəttə, daha rahat olalım. Nadir, necə oldu Amerikaya gəldin, çıxdın? Ümumiyyətlə, belə bir plan əvvəldə olub mu, var idi mi? Mən birinci bir qısa məlumat verim özüm haqqında. Biz ikimiz eyni universitetdən məzun olmuşuq. Bir il bir yerdə bir Nadir məndən biraz böyüdü, amma bir il bir yerdə oxumuşuq. Xarici illər məzunuyam. Mən ingilis dili müəllimi olaraq 2002-ci ildə işləməyə başladım. 20 yaşım var idi. O vaxt Bakıda bilirsiniz, Bakı Özəl Türk Liseyi vardı. Mən orada uzun müddət dərs demişəm, aradasa 10 ilə yaxın müəllim olmuşam yəni. Ondan sonra həmən vaxtı biz şagirdlərlə Amerikaya gəlirdik. Mənim Amerikaya ilk səfərim olub 2003-cü ildə. Hətta yadıma gəlir turist kimi. Bir aylıq bir haradasa bir 5-6 müəllim, bir 100-ə yaxın Azərbaycanlı şagirdləri gətirmişdik. Onda GPS zad yox idi, maşın kiralayıb xəritə ilə bir yerə gedirdik. Belə çox maraqlı olmuşdu. Sonra 2006-da, bir də 2009-da yenə bir aylıq gəldim, amma bu Green Card haqqında elə bir məlumatım yox idi. Bizim bir müəllim dostumuz vardı, Ramil müəllim, o da indi Amerikada yaşayır, Kaliforniyada. O Green Card'a başvurdu, ona Green Card çıxdı, ondan sonra dedi, bu Green Card necə bir şeydir? Yəni, biz Green Card'dan o kağızla gələn vaxtı, məktub gələn vaxtında başvurmuşduq. 2010-cu ildə mənə Green Card çıxdı, elə o vaxtdan birbaşa Fairfax-ə gəldim. Çünki 2003-cü ildə ilk gəldiyim yerdə Fairfax idi. Onu soruşurdu, məsələn, qapaqlar. Niyə Fairfax? Yəni, bu səbəb nə idi? Biz... Aşıq mı olmuşdur? Yoxsa burada adam vardı, yəni qarşıqlarında elə idi. Biz gələn vaxtı, ilk 2003-də gəlində Fairfax-ə gəlmişdi. Elə bir tam Azərbaycanlı az idi burada. Çox az idi, həqiqətən. Ona bəndə başqa ki, Fairfax-ı Azərbaycanlıların... O bütün o zənciri quran sən. Bizdən əvvəl, məsələn, bizim Anar müəllim vardı, Aqsaqqal, o burada uzun müddət yaşayırdı. Rasim müəllim vardı. Yəni, vardı insanlar, amma indiki kimi deyil. İndi bir kompleksdə 20 ailə, 25 ailə var bəzi komplekslərdə. Bəli, razıyam. Elə bir də buranın havası biraz da bizə oxşuyur. Qışı, yazı, payızı, hamısı var fəsillərin. Elə mən 2011-dən Amerikada yaşayıram, ailəliyəm, bir qızım var, gələndə heç bir yaşı olmamışdı. Övlad, ailə ilə bir yerdə köçdü. Ailə ilə bir yerdə gəldik. Yox, ailə ilə bir yerdə gəldik. Və çətin olmadı ki, gələndə. Cavan olanda biraz, 10-11 il əvvəl daha rahat idi. İnsan yaşlaşdıqca dəyişim çətin olur biraz. Gələndən elə mən də, yoldaşım da müxtəlif işlərdə işləməyə başladıq. Yoldaşım birbaşa təhsildə işlədi. Mən bəzi qurumlarda project manager olaraq, event analyzer olaraq belə işləməyə başladım. Bir də burada təhsil də aldım, linguistika sahəsində background olduğuna görə George Mason Universitetində. Və bir müddət sonra mən özüm də fikirləşirdim, Amerikada Amerikalılara ingilis dili öyrədəsi deyilik, elə deyil. Nəsə, yeni bir sahəyə keçmək lazım idi. Ona görə, ondan sonra qərar verdim, aradasa 4-5 il bundan əvvəl, yenə də dostlarımın, Azərbaycanlı dostların tövsiyəsi ilə bir kursa yazıldım, biraz programming language, proqramlaşdırma dili öyrəndim biraz. Ondan sonra, indi çox məşhurdur
Burada dayanaq bir daha, yalnızca bir şey sual vermek istəyirəm. İlk gəldiniz, başladığınız iş, yəni ixtisasa uyğun olaraq başladınız, yoxsa tamam başqa bir iş? İlk gələndə müxtəlif işlərdə oldu. Birinci, mən məsələn ilk gəldiyimdə burada Azərbaycanlıların qurduğu bir mərkəz var idi. Mən də Fairfax'da. Əslində, çox az adam var idi, türklərlə bir yerdə qurmuşdular. Orada Azərbaycanlı olduğuma görə rahat iş tapdım. Biraz orada işləməyə başladım. Həmən qurumda. Bir de mən həmən vaxtı bilirsiniz o liseylər vardı Azərbaycanda. Onlar böyük bir təhsil qurumu idi. Onların burada da çoxlu tələbələri vardı. Biraz onların təmsilçisi kimi də işlədim burada bir müddət. Sonra İndi hal-hazırda gələnlər Uber, Lyft edir. O vaxtda belə bir şey yoxdur. Əslində, mən sizə deyim, Uber, Lyft böyük bir nemət. Yəni, mən bunu bura gələn... Mən sizə deyim, məsələn, burada 10 il yaşayan, 15 il yaşayan dostlar hamısı bunu necə deyərlər, təsdiqləyə bilər. Çünki çox çətin idi. Yəni, məsələn, mən dostlar tanıyıram, pizzada işləyirdilər. Həqiqətən çətin idi. İş tapmaq da çətin idi. Və birdən-birə iş də ağır idi. GPS sistemi də yox idi. Uber əslində, məsələn, xüsusilə Green Card ilə gələnlər, kim ki işləmə icazəsi var. Onlar üçün Uber, Lyft, bunlar, indi məsələn, eşidirəm, Amazon var. Belə bu İlkin işlər, olaraq idealdır. Ümumiyyətlə, onlar hamısı bir trampilin üçündür. Onu danışmaq istəyirəm ki, yəni bu... İndi Azərbaycanlılarımız biraz IT sahəsindən açığı biraz qorxanlar var. Nəyə görə? Bəzilərinin demək ki 90%-ın IT background-ı yoxdur. Yoxdur, bəli. Mən ingilis dili müəllim idim. İndi o soruşmasam ki, ümumiyyətlə bunun nə qədər gələcəkdə perspektivdə həqiqətən təsir olur, bu background-da olmaması və ümumiyyətlə bu aşılan bir problemdir mi? Bunu aşılan mümkündür mü? İnsanlara yəni məsləhət necə görərdik ki, bu IT-yə gəlməklə istəyənlər? Mən hal-hazırda bir dövlət proyektində test lead olaraq işləyirəm. Yəni mənim 20 nəfər tester var mənə report edən və biz interview eləyirik. Bu yaxınlarda bir Amerikanlı oğlan interview eləyirəm. Oğlan qurtarıbdı art. Amerikada bitiribdi, Amerikalıdır və sonra keçib IT-yə. Yəni, mən məsələn baxıram, bütün bakalavr və master təhsilini bu adam alıb incə sənət sahəsində, sonra keçib IT-yə və Amerikada bu biraz normaldır prosesdir. İnsanların bir yerdən başqa sənətə keçməsi normal qarşılanır. Yetər ki, sən lazım olan oturub oxumağı deyək, yetəri investisiyanı təhsili və qoyasan və mümkündür. İnsanlar çox necə deyərlər, belə qəribsəmirlər bunu burada. Yəni, elə də əslində çətin problemdir, background problemi. İndi bilirsiniz necədir, bu IT-də də necə deyim, layer-lər var. Yəni, dərəcələr var. Kimsə birdən-birə hər hansı bir full stack developer olmağı hədəfləməsi heç bir background-dan çətindir. Amma mən sizə deyim, siz bugün qarşınıza hədəf qoysanız ki, mən 5 il sonra full stack developer olacam, full stack, yəni hər tərəfli əhatəli, bu heç də belə necə əl çatmaz deyil bu ölkədə. Yəni, çünki mən də eyni prosesdən keçmişəm. Mən də ingilis dili idi background-um, texniki bir background-um yox idi. Sonra bir yerdə öyrəndim, bir kursa getdim, kursu bitirdikdən sonra iş tapdım və IT-yə işə o ayağını atandan sonra elə bilin yeni bir dünyaya qapı açılır. Çünki belə baxsaq, Amerika Birləşmiş Ştatları bu information technology-nin mərkəzidir. Dünyada bu biznes qədər bu ölkədə qazanan ikinci ölkə yoxdur. Yəni, və start-upların da geniş yayıldığı bir ölkədir. Yəni, IT burada çox genişdir və sahələr də içəri girəndən sonra özün-özünə artıq peşə, o career path seçirsən ki, mən bu, məsələn, bir neçə il olduğum sahədə özümü daha da mükəmməlləşdirəcəm. Ondan sonra hansı sahələrə keçmək? Hatta intervjüdə bu suallar da verir, çünki mən özüm bu sahədə yaxdım. Yəni, bu sahələ ki, özü 5 ilə sonra hansı sahədə görürsən, əlbəttə planlayırsan bu sahədə. Bu giriş üçün elə bilin ki, elə bir sahə seçmək lazımdır ki, çox çətin olmasın. Məsələn, deyək ki, geniş yayılmışlarından biri bu Test Automation Engineering-dir və yaxud da Cyber Security bu dəqiqə moda düşübdür və
Çünki onların istifadə elədikləri tullar, alətlər dəqiq var və sən onu öyrənirsən və spesifik bir işi görməyə başlayırsan. Data analyst o yayılır, bu, yəni hər hansı birini seçib, o ixtisas üzrə azı geniş bir mənfumdur. Hazırlaşıb girdikdən sonra sahəyə özün, artıq özün qərar versən. Bəzi insanlar tanıyıram, hələ qalırlar o sahədə və o sahənin Amerikanlar demiş subject matter expert olurlar. Yəni o sahədə expert olurlar. Hətta elə bir yerə gəlirsən ki, artıq bir company üçün işləmirsən, consultant olaraq işləyirsən. Məsələn, advisor olaraq işləyirsən. 3-4 proyekti birdən dəstəkləyirsən və yenə də deyim, mən Amerikaya gələndə qazandığım pulu Azərbaycanda xəyal etmirdim. İl bə ildə insan o xəyal etmədiyi, hətta düşünmürsən ki, burada bu qədər maaş mı olar və ya burada bu qədər insan gəlir mi olar? Həqiqətən imkanlar ölkəsi doğaçıdan. Və mən görürəm, siz bu, məsələn, Green Card haqqında olsun, Azərbaycanlılara kömək eləyəcək çox yayımlar eləyirsiniz. Mən sadəcə istədim, həm də çox təşəkkür edirəm dəvətə görə ki, insanlarımızı ümidləndirək, nümunələri var. Bəli. 10 il əvvəl gələn adam üçün burada nümunə yox idi. Yəni, olsa da çox az idi. Yəni, amma indi çox nümunə var. Yəni, bura gəlib çox az... Biz bir insan yaşayanda istəyir ki, yaxınlarına, dostlarına, qohumlarına faydalı olsun. Bəli. Bu ölkədə də maddi cəhət olmadan biraz çətindir onlar. Gərək birinci öz rəhvahını düzəldəsən. Mən də görürəm necə başqa insanlar, məsələn başqa millətlər bir-birlərinə dəstək olurlar və o sahələrə açırlar. Dedik, bəlkə bir kömək olarsa. Və onda bir sual verim. Yəni, bildiyimə görə həm də eyni zamanda təhsil verir. Mən müəllimlik bilirsiniz, elə bir şeydir ki, bula, o çıxmır insanın. Mən 20 yaşımdan... Sən deyir ki, IT-də təhsil demək. Müəllimlik bir necə deməyə görə elə bir sənətdir ki, o zevk alırsan. Hətta mən işlədiyim yerdə bəzən tələbələr deyir ki, əgər bunlar sizə maaş verməsələr belə siz gəlib dərs deyərsiniz. Çünki insan müəllimlik başqa bir hər insanın bir sevdiyi iş var. Mənimki də odur. O müəllimliyin də sirri nədir? Oxuyacaqsan, mənimsəyəcəksən, sonra anlatacaqsan. Tamamilə razıyam. Mən bir söz deyim, köylü tələbələrinizdən də salam deyənlər olsun. Çox adam salam dedi ki, salam deyərsən, biləndə ki, sizdən canlı olacaq. Hiss olur ki, çox sevilən müəllimsiz, çünki əslində öyrətdiyiniz savad da insanlar görürlər ki, nə qədər vacib olar ki, gələcəkdə. Ümumiyyətlə, dərsdə altdan çalışdan ki, nəzəriyyəni yoxsa öz təcrübəni bölüşəsən? Bu IT sahəsində sənin təcrübəni bölüşməyin daha dəyərlidir. Çünki insan, bu dəqiqə IT-də olan materiallar hər yerdə var. Sən haradan istəsən, onu alarsan, oxuyarsan. Amma onun, mən bəzən sözləri unuduram, bağışlayın, implementation, tətbiq edilməsi, tətbiq edilməsi o təcrübədir. Ona görə bu cür kurslarda baxsanız, hamısında işləyən və gəlib dərs deyən insanlar var. Bir sual verəcəm, amma səmimi. Neçə müddəti dərssən, özün neçə müddəti artıq IT sahəsindəsən? Çox maraqlıdır, bu sahədə Azərbaycanlıların artımını hiss edirsən mi? Yəni, ümumiyyətlə, daha çox hansı millətlər bu sahəyə yönəlir tələbələrin olaraq? Bir də ki, bu Azərbaycanlıların dərsdən, yəni növbət kursdan kursa bəlkə deyilər, yəni o qrupdan qrupa, nə bilim, dövrdən dövrə hiss edirsən mi artdığını və yoxsa mı elə stabil qalıb, yoxsa mı azalma var? Necə ümumiyyətlə prosesdir? Necə Azərbaycanlılardan başlayıb sonra ümumiyyətlə millətlərdən? Mən bir öz, necə deyim, müşahidəmi deyim. Mənim dərs dediyim tələbələrdə ki, indiki dərs dediyim sinifdə 400 uşaq var, məsələn. Və 4 ildə dərs deyirəm mən. Azərbaycanlı uşaq harada varsa, bunu mən indi nəsə çəkimə görə demirəm, o çevik zəkasından fərqlənir. Aha. Həm çevik zəkanən, həm də işləri düzüb qoşa bilmə qabiliyyətinə. Yəni, bizim uşaqlar, yəni, bilmirəm, bizim millətin o riyaziyyata mı o beyni o cür yaradılıb və yaxud da aldığımız ilkin vaxtı o köhnə təhsil sisteminin o riyaziyyat üzərində qurulmasıdır mı? Sən sözə qüvvət olub, baxışınızı kəsəm burada bir dənə söz deyim. Mən dərsdə olanda, mənim Hindistanlı müəllim var idi. Mənə dedi ki,
sende reklam analiz denen bir şey var. Düzgün analiz edip karar kabul etme var. Yani sen sen ona göre kabul etmiyorsun ki sen daha tez analiz edip karar verebilirsin. Ben istedim ki bizimkilerde bu şey var. Bu bizim biraz da ülkemiz öyle bir yerde yerleşip ki illerde de büyük devletler arasında o bir survival modda yaşamışız. Ama ben mesela hemşe fəxr eləmişim. Bizim ders dediğim tələbələr arasında bir Azərbaycanlı uşaq varsa o fərqlənib. Həm özlərinin o köməksevər olmağı ilə, həm o qavramanısı ilə və sayım da artım var. Yəni məsələn əvvəl 1-2 nəfər idisə indi çoxdur. Amma nə bilim məncə yetərli deyil. Biz yəni düzdür, hər kəs IT-də olacaq deyə bir şey yoxdur. Amma belə bir bu ölkədə bir boşluq varsa, bizim millətin insanlarının da buna beyinləri, qabiliyyətləri varsa, niyə də? Bu ən azından mən deyirəm ki, əlbəttə bu ən az hətta deyirəm girər orada 1-2 il işləyər, o müddətdə özü qərar verər ki, artıq nə olacaq. Yenə məsələn incəsənətə davam eləmək istəsə gedə bilər, amma artıq bir rəfah durumunu da düzəltmiş olar. Çünki IT mən həmişə insanlara da məsləhət görürəm, çünki IT sənə imkan verir birinci özünü maddi cəhətdən stabilləşdirməyə bu ölkədə. Digər sahələrə də yönələ bilərsən. Arzusunda olduğun sahələr var, biznes qoymaq istədiyin bir sahə var. Bəli. Təhsil ala bilərsən. Təhsil ala bilərsən. Tamamilə razı. Məsələn mənim indi inşallah gələcəkdə planım burdan belə deyim elə canda oldu. IT sahəsində cyber security üzərində təhsil almaq istəyirəm. Super. Yəni, i̇nşallah yəni, ən gələcəkdir. Mütləq. Yəni mən istəyirəm ki indi hal-hazırda investisiyamı yönəldim. Yəni özümdə hazırlayıram özümü ki IT sahəsində təhsil alam. Çünki bu imkan verir indi mənim işim imkan verir. IT mənə imkan verir. Bəli. Axı mən elə bu elə bir sahədir ki, bu sənə böyük imkanlar açır. Bəli. Mən belə düşünürəm. Hələ məsələn üçün siz məsələ neçə ildir? Mən bu sahədə yeniyəm. Görün 5 ildə, 10 ildə sonra hansı stabilləşir? Nələr açıla bilərsən? Sonra hansı qapılar açılır? Bir də məsələn bir yaxşı tərəfi də odur ki, məsələn bir çox şirkətlər özləri təhsilə də yardım eləyirlər. Məsələn bir çox burada olan hər hansı bir IT şirkətində işləyən bir adam gedib o benefitlərinə baxsa görər ki, orada təhsil alarsa onu dəstəkləyəcək. Tamamilə razıyam. Yəni bu girdik o sahə üzrə, bəli. Və indi də bilirsiniz bu cyber security olsun, DevOps olsun, sonra indi Internet of Things məşhurlaşır. Mən məsələn yeniliklə o test automation-dan başlayaraq sonra robotics process automation development-a keçmişəm. Əslində yeni bir iş təklifi də almışam təzəyinə developer olaraq və məsələn mən 2 il əvvəl, 3 il əvvəl o haqda heç məlumatım yox idi. Amma işlədiyin müddətcə o qapılar açılır və görürsən ki, öyrənmək də çətin olmur. Bir də burada bir məsir var da. İndi hamı nadir ola bilməz bu aydın məsələdir. Amma yəni niyə görə olmaz? Çünki bu sahə elə bir sahədir ki, IT. Burada dayanmaq olmaz yerində. Dayandım fürsə. Düzdür. Yəni desən ki, bu mənim bəhsimdir, bitdi. Yox, məsələn dayanmağı mən necə görürəm? Məsələn bu girdikdən sonra içinə o müxtəlif yollar görsənir. Sən əgər dayanmağı seçirsənsə, qaldığın sahədə təcrübəni artırmağı hədəfləməlisən. Yəni deyək ki, biz indi danışırıq, bu dəqiqə bu saniyədə nə qədər inventlər olur, nə qədər yeni və sistem eyni qalmır. Məsələn deyək ki, mən test automation engineer oldum. Başqa sahəyə keçməyəcəm, o zaman o sahə ilə yaxşısı olacaqsan. Marketdə yeni nə tullaşır. Bəli, oxumaq, araşdırma tələb eləyir, özlərində əziyyət tələb eləyir. Ümumiyyətlə, bir insanın bir günü dünəninə təhsil sahədə eyni olmamalıdır. Yəni, bu günlə bizim sabahımız arasında təhsil nəsə üstünə qoymalıdır. Bu, əgər qoymuruqsa, uduzmuş sayılır, bir günümüzü uduzmuş sayılarıq yəni. Bir sual verim bu indi bu dərslərə gəlirsən də kurslar tələbələrin var, nə qədər gəlir, şagirdlərin gəlir və millət olaraq ən çox kimlər daha çox həvəs göstərir burada sahəyə? Daha çox axını istəyirsən ki, bu millət bunə də sayı çox alır. Bu sahənin burada dominantı Hindistanlılardır. Və onlar düşünün 2000-ci illərdə bu ölkəyə axınları, o işçi vizasından axınları olub və qaydaların daha yumşaq olduğu vaxtlarda və onların bu sahədə yerləşməyi bir obyektiv səbəbləri var, onlar da savadlıları var, riyaziyyat beyinləri yaxşıdır, amma
çox subyektiv səbəblər də var. Yəni, o onu çəkib, bu bunu çəkib, o onu gətirib, bu bunu gətirib. Hətta bu dəqiqə şirkətlərdə, məsələn, işi götürən 5 nəfər hindistanlı varsa, 20 nəfərdə onun gətirdiyi işi götürməyən insanlar tamam, var. Yəni, hətta və biraz daha, necə deyim, yəni, qanunsuzluqlara da çox, girirlər, yəni. Onu çox danışmaq istəmərəm burada. Hə. Amma bu yeni, bural, məsələn, mən Virginia'da yaşayırım. Burada... Sən təhsil dediyin kursda kurs, da çoxdur hə, insanlar. Mən kursda hindistanlılar yoxdur. Onların bəlkə öz kursları var. Aha. Amma burada məsələn, mən Uyğur oğlan var, onun kursunda dərs deyirəm, ora getmişəm. Azərbaycanlıların kursu var. Başqa ştatlarda məsələn, mənim Azərbaycanlı dostlarım var, onların kursları var. Yəni, bu deyim, amma mən görürəm ki, ən çox bizim bu sahə burada, o Uyğurlar ayrı, onlar bu dəqiqə ciddi hər kəsi yönləndirirlər və hətta mən bilirəm ki, biri girir, iş tapır, pul qazanır, o birisini oxudur, kursa göndərir. Uyğuru, hə, gör nə qədər hə, bir şeydir, bana dostlar, millətə, hə, bir-birlərini dəstəkləyirlər. Mən İsmail adında dostum olurum, tanımsın, tanımamsın, İsmail adında dostum var, bir binada qalırdıq. İsmail olur, İsmail'e uşaqlar özləri pul verdilər, bəl. Onu oxuddular ki, o, sən işləyəndən sonra bizim pulumuzu qaytararsan. Vallahi bəli, yani, scholarship verirlər və onu mən şahid olmuşam. Sonra Ruslar, Ukraynalılar çoxdur. Yəni hə, onlar məndə az işləyəcək çoxdur. Ukraynalı, Rus, Moldova. Hiss edirəm ki, hə, və bu əslində bu dəqiqə düzdür. Mən Trump'ı sevmirəm, ona səs verməyəcəm. Amma onun bu qaydaları çətinləşdirməsi bir də bu Covid ilə əlaqəli bütün H1B-lərin dayanması. Dayanması əslində burada yaşayan iş icazəsi, hətta green card demirəm ha. İş icazəsi belə olan insanlara böyük qapıdır. Mən razıyam. Böyük qapıdır. Ən gözəl vaxtı. Ən gözəl vaxtı. Yəni 6 ay, 7 ay invest eləyib bir sahəyə. İndi gəl, əsas məsələ keçək də, hamının Azərbaycanlarımızın, əziz dostlar, suallarınız görürəm, oxuyuram, yəni cavablandıracaq, mən istəmirəm ki, yarım çıxala, biz fikirlərimizi tamamlayaq, sonra sualları hamısına bir-bir cavab verəcək, nadir məndə, məndə. Ən vacib məsələ, bu nə qədər investisiya tələb edir, ümumiyyətlə bu iş. Nə qədər xərc tələb edir? Normal. Bu işə başlamaq. Burada yəni təhsildən söz edəndə. Yəni burada kurslar müxtəlifdir. Aha. Yəni və qiymətləri də mən bildiyim qədərlə müxtəlifdir. Mən nə təklif eləyərəm? Bəzi insanlar var ki, onlar özləri oxumağa yaxşıdırlar, disiplinlidirlər. Onlar üçün çox da belə disiplinli və biraz bahalı kurs olmaya da bilər. Razıyam. Amma bəzi insanlar var ki, mən də məsələn bir təqib edilməyi sevirəm. Bir aha, sistemin içinə. Elə bir şey olarsa biraz daha sistemli, özünü ispat etmiş bir çünki nəticədə yəni bəzən 2-3 min dolların şeyinə baxaraq düzdür çox səslənir. Hı. Amma düşünün sizin indi bu biraz bahadır dediyin şey işə başlayandan sonraki sizin bir aylıq maaşınızın yarısı kimi bir rəqəm olur. Mən razıyam, tamam. Yəni təhsil elə bir şeydir ki, ora qoyacağınız investisiya yeganə investisiyadır ki, heç vaxt etmir. Ona görə qoyarkən qısmı, hə düzdür, yenə də insanların maddi durumu, onların yəni yaxşıdır ki, hər maddi duruma görə kurs var bu ətraflarda. Hə, bəzilərində daha tez iş taparsan, bəzilərində biraz gec iş taparsan, hər insana görə bu dəyişə bilər. Amma yəni rəqəm deyəsi olsaq, yəni 6-7 tam buyur, sən bir sual verəcəm. Bax sözü. Yo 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 yo, nə demək? Tam sən ümumiyyətlə bu kurs gələnlərin deyək ki 20 30 40 bilmirəm də kurslara qədər adam olur. Məsələn bizdə 40 nəfər yaxın adam olurdu. Yəni sizə bilmə qədər. Mən onlayn dərs keçirəm 400 adam var kursda. 400 adam maşallah. Perspektiv o insanların iş tapma faizi nə qədər olur? Yəni mən bu dəqiqə mən sizə deyim. Əgər mən düşünürəm ki və gördüyüm təcrübədən tələbələrdən bir iş izni və ya green card önəmlidir. Yəni H1 gəlib mən işə vuraram, H1 baş çıxar, bu biraz çətin məsələdir. Amma iş icazəsi və green kartı olan bir insan, biraz ingiliscə danışa bilən bir insan və o proqramı tamamlayanın iş tapmama ehtimalı yoxdur. Yəni, yoxdur. Bu qədər açıq deyirəm. Mən razıyam yəni, çünki eyni şeyləndir. Mən özüm keçmişəm prosesi. Açıqcası mən elə insanlar görmüşəm. Yəni düzdür. Müəllim ingiliscə o qədər səviyyədir, açıqım. Yəni bizim mən ardın çox üzr istəyirəm sözü kəsim. Bizim mən arada deyir ki, baxma ki mən ingilis dil dərsi müəllimi qutarmışam, mən beynəlxalq münasibətlər yəni mənim qrammatik ingilis dilim yoxdur. Və
Bəzən kızım mənə deyir ki, ata sən necə işləyirsən o sahada, özü senior məsələsindəsən. İngilizcə danışırdı, qramatik səhvlərə yol verirəm, məsələn, bəzən düzgün zaman istifadə. Amma o önəmli deyil. Temologiyanızı adamısını bilirəm, amma məsələn, o normaldır, biz ikinci dildə açıcılar. Bu halımla belə iştapa bilmişəm, özü senior full time iştapmışam. Mən biz olduğum kursdan bir video hazırladıq, YouTube'da var, Your First Day at Work deyə bir video var. Mən kızım ona baxır və mənə lağ eləyir. Orada mən indi özümü indi 10 ildir burada yaşayıram. İngilis dil qutarmışam, burada master eləmişəm. Özümü türklərdə bir şey zənn eləyirəm, amma görürəm o qədər səhv tutur ki. Amma yəni aksent səhv müəllim olaraq düzdür. Heç kəsin kapasitəsinə şübhə ilə yanaşmamaq lazımdır. Amma mən bəzən olub demişəm ki, görürsən bu necə iş tapacaq. Yəni mən onu çox istəyirəm. Sən amma çox yaşayacaqsan. Həqiqətən mən olub ki, məsələn, sən baxmışsan demişsən ki, bunluq deyil bu, olub deyil. O, vəz yanılmışam yəni. Yəni, bu, utanıram bunu deməyə, çünki müəllim onu deməməlidir. Amma mən, məsələn, kursda demişəm ki, hətta istəmişəm gedim ona deyim ki, sən gəlmə. Amma gedib demişəm, biraz çox çalış, çətin olacaq sənə falan. Həmin adam indi illik 100 min pul qazanır yəni. Maşallah, maşallah. Son demək istəyirəm ki, bu sahəyə ən azərbaycanlıları vacib yəni maraqlandıran, bu sahədə azərbaycanlıları belə deyək ki, Marxan, mən sualımı keçməmişim, qabaq gəbirincim, sənə suallar verir. Orada, məsələn, sual var idi ki, çətinliklərindən danışın, yəni nə çətin. Hər bir, o deyiri, doğum sancısız olmaz, hər bir yaxşı bir işin çətinliyi var. Yəni, burada da ən əsas çətinlik oturmaqdır. Yəni, oturacaqsan və səbirlə dərs çalışacaq. Yəni, hələ kursu deyirəm, məsələn, yəni, oturub uzun müddət sonra təzədən tələbəliyə dönmək hər adamın işi deyil. Yəni bunu gərək vaxt ayırmaq lazımdır. Bir ikincisi mən məsələn düzdür. Məsləhət görərdim ki, insanlar 6 ay 1 il işlədilər başqa Uber-da falan bəlli bir pul toplaya bilsələr, kurs vaxtı az işləmək daha faydalı olar. Yəni bir var Yəni o zaten işləmə imkan da olmur. Hə, düzdür. Kursu getməlisən, ya işləməlisə olmur. Yəni hər özümdən biləndə. Bəli, hətta düzdür. Mən də məsələn kursa gedən vaxt işləmişəm və onun çətinliyini görmüşəm. Çünki nə qədər sağlam öyrənib industriyaya girsən, o qədər iş vaxtı daha rahat olacaqsan. Yəni mən bu yaxınlarda bir 6 ay əvvəl bu işimi dəyişmişdim və ilk 2 ay yenə sanki ilk işə başladığın kimi oldu. Çünki düzdür, position art başqa səviyyə, lead səviyyə idi, yəni proyektin. Amma adamın adam xoşuna gəlir. Yəni öyrənmək həqiqətən insanın xoşuna gəlir. Amma bir var işləyə-işləyə öyrənsən, bir var kursda yaxşı öyrənib girəsən, sənin o sonrakı öyrənmələrini rahatlaşdırar. İkincisi suallardan biri var idi ki, universitet təhsili lazımdırmı? Azərbaycandan gələn insanların mənim gördüyüm 90%-nin universitet təhsili var. Mən razıyam. Başqa sahələr olsa da və burada çox qəribədir ki, bir çox işlərdə hətta IT ilə əlaqəli olmasa belə sənin universitet təhsilinin olması sənin üçün artı sayılır. Məsələn, məndə də oldu. Hətta sən gelib xaric dillərdən yoxladılar ki, mən oran sınıyam. Məndə də oldu. Dedim, indi tapanmayacaqlar heç kəsə. Məndə magistratur, məndə biz necə oldu? Mənə düşdü şey vaxtına, Covid vaxtına. Mənə dedi ki, biz e-mail yazdıq, bizdən gelib orada elə bir şey vaxtına düşdü. Cavab gəlmə. Bu 100% universitet diplomu işə yarıyor. İşə yarıyor. Mən bunu gördüm. Mən bəzən deyilə ki, oxuduğunuz diplom bəzi adamlar yox, ki, oxuduğunuz diplom boş yer yalan söylüyor. Hətta işdə belə görürsünüz ki... Mən orada magistr şeylər verdim. Apostol, səfirli apostol təhsilini adım. Göndərdim onlara, onlara söz verir ki, çox gözəl. Və çox, mənə də məsələn qəribə gəlmişdi o yoxlayanda. Yəni demək istədiyim, o işə yarayır. Əgər bəzi insanlarda deyirlər, məsələn, riyaziyyat bilgimiz yaxşı deyilsə, necə olar falan. Yenə də deyirəm, biraz oturub ciddi, məsələn, normal deyək ki, 5 saat çalışırsa, sən 6 saat çalışsan, əlavə oxusan, o aranı bağlamaq olur. Tam səmimi bir şey deyim lan, söhbət açılır. Mənim indi də riyaziyyat səviyyəm yoxdur. Məktəbdə də olmuyor. Mən sinifdə oxuyanda, məktəbdə oxuyanda yoldaşlarım, qızlar mənim imtihanlarımı onlara verirdim, onlar yazırdılar, verirdim. İndi də yoxdur. Mən IT sahəsindəyəm. Mən düşünürəm ki, əgər sən, biz IT sahəsi çox... Gözdür.
Elə sahələr var ki, orada məsələn bütün proqramlaşdırma, kodinqdə məsələn ola bilsin hansısa riyazi üsullar işləyə bilərsən. Onu da bir dəfə yadında saxladın, zaten onu əzbərləyirsən də sənə gündə hansısa bir rəqəmlər vermirlər ki onu. Sən xüsusi bir proqram üzərində işləyirsən. Yəni mən düşünürəm ki bu asan bir şeydir. Yəni bu bəhanədir. Sadəcə oxumamaq üçün bəhanədir. Mən belə düşünürəm. Və bilirsiniz necədir? O dediyim kimi onun layer'ları var. Yəni öz hər məsələn biz danışdığımız iş hər kəsin eləyə biləcəyi bir işdir düşünürəm. Ondan sonra davamında məsələn mənim liseyə vaxtı dərs dediyim şagirdlərdən indi burada məsələn Facebook-da, Google-da işləyənlər var və onların məsələn artificial intelligence sahəsində işləyən bir dostu. Onlar artıq dostlarımdır mənim. Onların gördükləri iş başqa bir səviyyədir. O tartışılmaz yəni. O amma əgər siz biz indi hədəfimizi qoysaq, yeni bu işə girən 3 il, 5 il, neçə il ona doğru getsən o səviyyəyə çatmaq olar. Bəli. Onlar o səviyyəni tələbə vaxtlarında keçib gəliblər. Amma bu dəqiqə bu boşluq olan xüsusilə də dediyim ki, bu H1 vizasından da qaynaqlanan bir məsələdir. Bu test automation sahəsi olsun. Var. Cyber security indi next bir level-a keçir və tullar üzərindəndir. Yəni düşünün əvvəl necə Word-ü öyrənib işləyirdik, yazırdıqsa, indi onun deyək CyberArk bir tulu var və ya başqa bir tulu var. Onu öyrənirsiniz 5-6 ay və onunla gəbəz işiniz, orada işinizi görürsünüz. Əlavə səviyyə dediyimiz o tulları develop olan yəni insanlardır. O başqa bir səviyyədə. O da 6 ay olan bir şey deyil, axı o qısa müddətdə olan bir şeydir. Yəni adamlar var sizin başlayanda çıxış edirsiniz. Kimə 6 aya full stack şey develop olacaq. Bu inanılmaz bir şeydir. Yəni sən 6 aya full stack develop ola bilməzsən. Amma sən yaxşı tester ola bilərsən. Automation tulu bilə bilərsən. Hətta kod yazarsan, Java-da kod yazarsan, DevOps olarsan, belli bir ölçüdə, cyber security-də işə girə bilərsən, data analyst sahəsində işə başlaya bilərsən. Bunlar hətta bir çox böyük şirkətlər Google kimi onlar artıq hətta sizə deyim universitet təhsilindən requirement kimi götürürlər artıq. Yəni illa həmin sahədə təhsil olması önəmli deyil yəni. Və bu cəhətdən mənim əsas bu gün yəni sizlə ilk danışanda da əsas məqsədimiz bizim Azərbaycanlı insanlardan indi Amerikada yaşayanlar varsa və yaxud da xüsusilə səslənirəm o kim ki green kartını udub gözləməm dövründədir. Bakıda da var. Mən məsələn getmişdim Code Academy deyilən bir yerə getmişdim. Ülvi müəllim idi deyəsən. Çox o qədər gözəl bir sistem qruplar orada. Onlar dili öyrədirlər. Yəni bizim burada kimi iş üçün deyil. Məsələn, vaxtlarını sərf eləsinlər, başlasınlar Java öyrənməyə gəlmədən. Yəni həftədə 2 dəfə, 3 dəfə elə bir müəllim yanına gedilmiş kimi. Mənə elə gəlir ki, məktəbdə də uşaqlarımızdan da görürük. Yəni bu ölkədə hər bir sahədə ona ehtiyac olacaq. Bir, iki də bizim gələn insanlarımız öz sahələrinin də tapana qədər 6 aylıq, 7 aylıq bir kurs keçib, 2-3 ay iş axtarıb o sahədə işə girsələr, həm yaxşı maaş alarlar, işləyərlər və bu müddətdə də gələcəklərini nə üzərinə quracaqlarına qərar verərlər. Yəni o cəhətdən mən necə deyim, təşviq eləyirəm insanları. Ümumiyyətlə bu sahəni Azərbaycanda öyrənib, işləyib gələn adamların daha burada iş tapmaq daha ehtimalı var. Yəni mən məsələn dostlarım var burada. Hətta məsələn mən bir neçə dostum var hələ Fairfax-də yaşayırlar. Onlar Azərbaycanda məsələn networking sahəsində idilər, təcrübələri vardı. Onlar bura gəldilər, məsələn iş tapdılar, yaxşı maaşlı da iş tapdılar. Düzdür, biraz network elə bir sahədir ki, vətəndaşlıq və ya green kartın olması səni daha yollar açır. Çünki biraz o əlləri çatan data özəl data olur. Amma yəni məsələn orada bir proqramlaşdırma sahəsində işləyən insanın və ya network sahəsində işləyən insanın bu test automation Azərbaycanda çox yoxdur. Yəni mən çox az eşitmişəm ki, yoxdur. Yəni ancaq manual testing eləyirlər. Amma o biri sahədə gələn insanların onların bir-iki şeyə diqqət eləmələri lazımdır. Bir rezümelərini burada ki standartlara çevirmələr lazım. Hətta buranın standartı da dəyişir. Məsələn, East Coast-la West Coast-un rezüme standartı dəyişir. İki, oturub biraz o interview hazırlaşmaq lazım. Yəni, Amerikalıların interview stili fərqlidir. Biraz
biraz daha necə deyim, özünü müsbət mənada satmağı bacarmalısan. Ondan sonra o sahədə olan insanlar green card çıxıb bura gəlsələr, iş barədə heç məncə çox narahat da olmayacaqlar. Yəni. Ümumiyyətlə bu sahənin perspektivini necə görürsən? Gələcək 5 ilə nə görürsən? Ümumiyyətlə nəyə doğru gedir ümumiyyətlə? Ümumiyyətlə məsələn mən özüm də indi o sahədə işləyirəm, bu robotics process automation-dır. Ümumiyyətlə AI olsun, hər sahəyə girirlər artıq. Internet of Things olsun. Bunlar çox geniş yayılır bu dəqiqə və hətta məsələn bizə qəribə gəlsə də necə artificial intelligence-ın biz test automation engineering bizə qəribə gəldi, uzaq görünürdü. İndi işləyirik o sahədə və artıq özü bir addım yaxın sayırsan. Artificial intelligence olsun, robotics process automation, RPA olsun, cyber security olsun, bu sahədə demand çoxalacaq. Sonra ki artır da, trendlərdə də artır. Bu yaxınlarda mən bu məşhur Dice.com var, bilirsiniz, işə başvuran web sayt. Onlar bir report çıxartmışdılar. Amerikada 2020-də 10 ən demanding job arasında hamısı IT sahəsi idi və ilk üçü də robotics automation-dir, cyber security-dir, bir də artificial intelligence-dir. İndi mən sizə deyim, DevOps-un da şəkli dəyişir əslində. Yəni yeni tool-lar gəlir marketə, daha çox avtomatlaşdırılır və sonra mobil testing. O mobil testing ciddi sahədə artır. Yəni və daha çox avtomatlaşdırılmış mobil testing artır. Çünki son bu Covid-dən sonra bir çox işlər insanlar şirkətlərdə keçdilər mobil app üzərindən işləməyə. O artıq göstərdi ki, bu sahə daha çox inkişaf etdi. Düzdür. Bəli. Ümumiyyətlə mən içəri girdikdən sonra özünə bir sahə seçəcəksən ki, mən harda davam eləyəcəm. Mənim bu sahə tamamlayacaq. Düzdür. Mənim məsləhətim də yəni bu sahələrdir. Yəni develop, hətta mən sizə deyim 2-3 il yaxşı test automation engineer işləyən bir insan front end development-ı rahatlıqla keçə bilər. Hətta full stack development-lığa da addımını ata bilər yəni. Mən tanıyıram bizim mən CyberTech-də dərs deyirəm, orada tələbələrdən məsələn, Java-ları çox güclü olan bir neçə insan 2 il içində mid-level development-a keçməyə başladılar. Bir də siz öz şirkətinizin içində olanda, məsələn, çöldən onlar alacaqları adam sizdən bilgicə biraz yüksək olsa belə, sizin company o şirkət haqqında bilgiləriniz, işlədiyiniz application haqqında bilgiləriniz artıq ondan qabaqdadır. Əlbəttə. Və şirkətlər tərcih eləyirlər ki, öz işçilərini irəli aparsınlar. Çünki onlar artıq bir invest eləyiblər. Domain haqqında, domain knowledge. Bəli, ay sağ olun. Yəni, domain knowledge olduqdan sonra, yəni mən yenə də deyirəm, gələnlər və yaxud da burada yaşayan insanlar, siz də bu sahədəsiniz, yəni insanları təşviq eləməmiz lazım. Hətta hansı kursa getmələri də çox şeydir. Yəni seç özləri seçsinlər. Yəni maddi imkanlar düzdür. Yəni yenə də bilirsən ki, hansı-hansıdır, amma yenə də iş tapacaqlar. Yəni iş tapacaqlar. Hətta özlərini dolandıracaq səviyyədə bilirsən. Hətta mən görürəm məsələn deyirəm də mən bu 5-6 ayda 40-dan çox intervyu eləmişəm. Hardasa 4-5 nəfərdə işə adam almışıq. Və baxıram, deyirəm nə olur, məsələn mən o 4-ün də azərbaycanlı olsa alardım. Ay, yəni sevə-sevə, hətta indi biraz düz çıxmır, amma azca talçoq da verir. Yəni. Bir də sual verir, talçoq demiş ki, yadıma düşdü. Sahədə, işlədiyi sahədə azərbaycanlılar, iş yoldaşların var mı? Var, var. Yəni bizim, mən bu dəqiqə, məsələn, hər hansı bir işə qabağıma həsk gələndə mən qorxmuram. Çünki bu ətrafda mənim o qədər azərbaycanlı dostlarım var və bu bir sahədə o şey dominantlı. Mənim bir dostum var, Nicat Boston'da yaşayır. Məsələn, mən bir problemim olub ondan soruşub almadığım cavab olmuyor. Və ya burada da, yəni Fairfax'də də dostlarım var, uzun müddətli işləyirlər və həqiqətən insan o da yaxşı bir şeydir. Yəni düşünürsən ki, mənim işdə bir problemim olsa, İlk kimə girsən? Öz yerlilərinə gir. Kimə bir hindistanlıya ağız açmırsan? Yox, əslində hindistanlıların da bu sahədə inkişaf etməsinin səbəblərindən biri elə bu bilgilərlə əlaqəli olmaq. Bizdə bir işçi var idi. Bir problem olanda heç nə bilmir.
səhər gəlir, elə qəşəng kod yazıbdı, məhəttə o qalır, baxıb öyrənirik. Yedir Allah bir kimə yazdırır. Mən bir adam vardı, hətta mənə Hindistanlı, mən kursluq yanında mənə dedi ki, mən narahat deyiləm. Hindistanlı gözlə olan bir dini var. Sinklər. Başlar və varlar. Xüsusilə də Hindistanlı var, Sinklər var. Həmən bu, mənə dedi ki, mən problem yoxdur mənim, deyirəm, öz o qədər savadlıdır, amma yaxşı uşaqdır, həqiqətən. Biz mən də yaşca böyüdüm. Deyirəm ki, niyə görə problemin yoxdur, deyir, çünki mən demişəm, mənə deyirəm ki, 500 dolları, 300 dolları nə lazımdır, ən çətin test case-i yazın verir sənə proqramlaşmanı. Mən işlə zatlar rahat deyirəm, üç gündən işləyəcəm. Yəni, hiss deyirəm ki, bu çox böyük community qrupu, IT community var, bu insanların bugün sözünün həqiqə mənasında. Böyük IT komünitlər, forumlar var, böyük şeylər var. Məsələn, Azərbaycanda bu sahədə hələ yoxdur. Dostla, bir də səmimi bir söz deyim. Məsələn, mənim Nadir bəylə tanışdığımız əvvəldən vardı, amma bu işə belə yaxınlaşmanın səbəbi Nadir bəy mənə təklif elədi ki, əgər bir çətinliyiniz olsa, mən kömək edə bilərəm bu sahədə, mənim bilgim var. Yəni, hiss olunur, yəni, bu əslində çox gözəl bir adlıdır. Bir-birimizə kömək eləmək. Əlbəttə ki, biz IT sahəsində, əslində, məsələn, gələcəkdə olabilsin Azərbaycanlıların, IT sahəsində işləyən Azərbaycanlıların bir formu yaratmaq olar. Çünki birbirimizin, bu elə bir sahədir ki, bugün birbirimizə qarşı məlumatları paylaşmalıdır ki, sabah bilmək olmaz ki, mən sənin şirkətin olacağım, olmayacağım, sən mənim şirkətin olacağım. Çünki elə bir şey ola bilər ki, bu knowledge, share knowledge deyilən bir şey var da, o biliyi, savadı paylaşmaq. Və yəni, paylaşdıqca böyüyür. Əlbəttə ki, hər savaddanlıq özümüzdə. Mən düşünürəm ki... Mən sizə deyim, baxın, indi haradasa 3-5 ilə mən sizə əminliklə deyirəm. Yəni, mənim bir, bizim bir dost çevrəmiz var idi. Hətta biz Fairfax-də o dostlarımızla Azərbaycan dili məktəbi açmışdıq. Və ilk günlərdə biz oranı bütün o dostların maddi imkanlarla götürməyə çalışırdıq. Hamımızın da işi zəif idi. O qədər çətin olurdu ki. Sonra yavaş-yavaş Azərbaycan tabirində o kuruqdakı insanlar başladı test automation IT-yə keçməyə və o işləyən insanların geri dönümü, cəmiyyətimiz üçün burada geri dönümü də məsələn artıq daha çox donation eləməyə başladılar. Yer tutduq biz. Biz yadıma gəlir, biz ilk yeri tutduğumuz zaman ora ödədiyimiz kiranı biz bir ilə toplayan, bir aylıq kirasını bir ilə toplayanmırdıq donation olaraq. Məsələn, biz ilk gələndə bilirsiniz, insanların durumları da yaxşı olmur. Mən sözü ara gətirəm, bizim əgər və 3-4 il sonra o insanlar işlədikləri şirkətlərdə yaxşı yerlərə gələcəklər. Test manager olacaqlar, hiring manager olacaqlar, SME olacaqlar və position açıldıqları zaman başqasını refer eləyə bilir. Yəni biz güvəndiyimiz referring. Mən referans olmasa heç bir şey. Biraz millətimizə burada olan Azərbaycanlılara onu tövsiyə edirəm. Yəni bir-birinizə kömək eləməkdən, bir-birinizin yolunu açmaqdan çəkinməmək lazımdır. Yəni demirəm, yəni heç kəsə elə bir şey olduğunu demirəm, amma biraz da çox eləmək lazımdır. Yəni nə qədər sənin qonşun, sənin yerlin, sənin cəmiyyətindən olan insanın rəfahı yaxşı olsa, sənin də rəfahın düzələcək, daha yaxşı olacaq. Tamamilə razı. Bir sual verməsən bana, məktəbdən danışın, daha sahəsini qaraq qoyaq. Məktəb ideyası səndən gəldi, yoxsa kimin ideyası, necə oldu ki, belə içinə düşdü? Azərbaycan Dili Məktəbi bizim burada, əslində orada da coding dərsi keçirdim. Bu, burada olan dostların fikirləri idi, məndən əvvəl də burada. Az insan var idi bizdən əvvəldə, yəni onların düşünün, övladı olan hər bir kəsin düşüncəsi odur və biz o 3-5 insanla... Aslında əsas məqsəd nə idi? Əsas məqsədimiz o idi ki, uşaqlarımız Azərbaycan dilini danışa bilsinlər. Hətta mənim yadıma gəlir, ilk birinci ilin, bu mövzuda mən xüsusi olaraq burada olan dostların xanımlarına çox təşəkkür edirəm. Onlar çox əziyyətini çəkdilər, təmənnasız şəkildə illərlə müəllimliyi elədilər, o proqramlar olduğu zaman yeməkləri olsun, hər şey. Yəni, çox belə necə deyim, könüllü iş gördülər. Valideynlərdən biri demişdi ki, ilk gün bu Azərbaycan dili məktəbdə, sonu məktəbi açılandı, mən uşağı gətirəndə öz-özümə demişdim ki, bunlar 2-3 həftə sonra bağlanır. O burada çoxdan yaşayan Azərbaycanlıydı. Bir il sonra məzuniyyətdə dedi ki, çox sevindim ki, ən azından bir işi tamamladıq belə. Allah şükür, indi neçə ildə artıq davam edir. Məqsəd, bu şeydə var, Facebookda da var, Azərbaycanın Weekend School olaraq gedir,
Fairfax'ta ofisler de var, Facebook sayfaları da var. Ben şimdi yani COVID'de COVID'e göre yakin ki o artık büyüktü. İdare heyetleri var. Ben de oran bir üzvüyüm yani. Member'im yani. Hatta aha, idare heyette de değilim. Ve plan, güzel planları var. Zoom üzerinden devam eleme planları var. Hatta ben deyirəm bu COVID'in müsbət cəhəti olacaq ki, əvvəl sadəcə Fairfax'ə xitab eləyirsə, indi bütün Amerika'ya xitab eləyə biləcək. Nə keçirlər orada, nə öyrədirlər? Əsas birinci Azərbaycan dili keçirlər. O, Azərbaycan dilini də belə məktəbdə öyrəndiyimiz Azərbaycan dili kimi deyil. Biraz Amerikan style keçirlər. Xarici dil olaraq. Bir o, iki de bilirsiniz, övladlarımız haftada bir defa bir araya gelirler. Öz yaşıtlarından olan Azerbaycanlı dostlarını görürler, dostlaşırlar. Ben mesela kızımın 10 yaşı var ve biz evde Azerbaycanca danışırıq ve təmiz Azerbaycan, düz biraz Naxçıvan ləhcəsindən danışır yoldaşıma göre, ama yani təmiz Azerbaycan. Ben Qəbələliyəm. Ama yoxdur, ben ləhcə istedim sende. yani uşaqlarımız için çok faydalıdır. Mesela ondan sonra tek o değil. Ondan sonra mesela coding dersi, uşaqlar səmərəli vaxtlarını keçirsinler. Yani uşaqlara coding keçirik. Bir tane sözcüğüm, yani açıq danışmaq lazım burada. Biz Azərbaycanlı atalarıq da. Mən də qız övladıyam, oğlan var. Yani biz gələcəkdə bu şeyin narahatçılığını keçiririk. Yani ki istəyirik ki övladımız Azərbaycanlı ilə tanış olsun, ailə qursun. Bu da bu tip məktəblərdə başlayacaq bu şeylər. Bunlar əslində baza olunur. Bunlar əslində təhsildən yanaşır, birbirimizdə mədəni alışverişdir. Bu insanlar birbirinə düşüncələrini tanıyırlar, mədəni cəhətdən birbirinə. Ermənilər niyə görə bugünə qədər yahudilərin özləri hər şeyin kökündə kilisələr və məktəblər durur. Düzdür. Yahudi məktəbləri, sinagoqları, daha sonra erməni kilisələri, erməni məktəbləri durur. Yani, baxın, görürsünüz, necə çox halılar. Los Angeles-də, San Francisco-da nə boyda məktəblər var. Çünkü ben size deyim, ben burada başka komünitelerde olan dostlarım da var mesela. Onlardan da görürüm ki identity chat problemi olur uşaqlar büyüyende. Yani o büyüyür tam Amerikalı değil. Yani bilir, bu belə Amerikalı hatta da olmur. yani o özünü bir yere bağlamalıdır. Ve bu dəqiqə bizim Azerbaycan'la en möhkəm bağımız, belə düşünürüm ki, dilimiz üzerinden olacak. Yani o dil bağını kopardığımız zaman uşaqlar orada nənə babalarla, əmi bibi dayılarla, qohumlarla bağ qopur. Bir de məlumat almışsan, öz dilində qopandan sonra sən öz ölkəndən heç bir məlumatı ala bilmirsən. Yani çox təsadüf ola bilər, kimsə Azərbaycan kökənli açsın ingiliscə bir məlumat. Açıqca bu çox real görsənmir, ilk dövr real deyil. Mən bir şey deyim ki, ümumiyyətlə mənim həmişə fikrim olur. Mən kazilərdə oxuyam da, mən uşaqlıqda yani dil üzərində araşdırma, dillər üzərində araşdırma aparıb qərar gəldim ki, yani dil təkcə dil deyil. Dil o qədər böyük informasiya daşıyır ki, həm mədəniyyəti ötürür, həm əxlaqı ötürür, həm adət-ənənəni ötürür. Bəli. Dil çox şey ötürür informasiya. Ona görə dil çox vacibdir. Bəli. Bəli. Dili saxlamaq olduqca önəmlidir. Dil itirdiğin an seni o mədəniyyətə heç bir şey bağlamır. Hə. O dediğiniz şeyler hamısını, identitisini belirleyir ve ona göre məqsəd oydu ve sözü nesin yani sağ olsun IT sahəsində işləyən dostlar və başqa dostlar da. Çünki elə yani hamımız görürük də, yani IT-yə keçən insanlar stabilləşdi və onların o dəstəklər daha, həm də sizə deyim, tək maddi həm tək də maddi deyil, ha, vaxt olaraq da. Məsələn, düşünün, sizin həftə sonunuz boşdur. 6-cı günü gəlib orada 1 saat Azərbaycan dilində bir hekayə oxuyub onu uşaqlarla. Məsələn, çox gözəl olur. Mən uşaqları göndərəm orada, çünki bununla bağlı danışmaq da mən yəni qutarandan sonra canlı bağlanacağam. Bu haqda ayrıca bir danışacağam. Çünki mənim uşaqlarım da artıq elə bir yaşdadır ki, yəni hiss edirəm ki, Azərbaycan community, Azərbaycanla əlaqə ehtiyac yaranır. Çünki bax mənə ki, biz evdə Azərbaycan danışırıq. Yəni biz ümumiyyətlə heç ikinci dil olaraq heç bir dil istifadə edirəm. Adam var Rusça danışır. Biz ümumiyyətlə istifadə eləmirik. Biz ancaq Azərbaycan danışırıq.
Her sefer ikimiz de İngiliz seçtiği yoldaşımda mende ama biz Azerbaycan'da danışıyoruz. Öyle de olmalı. Ama uşaqlar hissedelim ki öz aralarında İngilizce danışılır. Ama benim oğlum mesela bütün bizim ya oğlum daha çok əsəbləşəndə Azerbaycan'da. Öz nasıl değil o? Identity oradadır. Əsəbləşəndə beyin çöğündə Azerbaycan'da keçir. Bir iki tane daha yaxşı sözler öğrenir. Biz, ama hissedelim ki Azerbaycan'da ise çok kəsat. Yani danışanda da hissedelim ki bu uşaq Azerbaycanlı değil. Yani sen deyirsən ki bala sen atanana kalmış milletten sen bu dil öğrenmişsin. Yani bu cür danış Azerbaycanca. Ama tabii ki bu fəxr olması bir şeydir. Mən həmişə fəxr eləyirəm ki Azərbaycan uşaqlar danışsın. Danışsınlar bəli. Mən hətta biraz qabağa da gedib uşaqlarıma deyirəm ki məsələn üçün öz uşaqlarınızı da Azərbaycanca öyrətməlisiniz. Məsələn bu tip məktəblər əslində bizim başlatdığımız məktəblər pioner xarakterlidir. Bu tip məktəblər gələcəkdə mərkəzə çevrilməlidir ki bizdə axı bizimlə qurtarmır nəsil. Biz övladlarımızı bura gətirmişik. Biz artıq nəsil gətirmişik bura. Bir də məsələn Azərbaycanla ayrılmış biz bu nəslin dərdi. Həm də ailən özünün dərdini çəkməliyik. Düzdür. Həm də ailəni də görürlər. Azərbaycan ailəsini görürlər, əlaqələri görürlər belə. Novruzu məsələn çox gözəl Novruzu. Məsələn qızım çox keçəl mənə sual verir ki, ata, Novruz haqqında mənə danışa bilərsən. Bu niyə görə biz bu ailə, bu nədir, bu nədir? Görürəm ki adamın öz o keçmiş o qanuna dönüş var da o şey. Elə bir yaşa gəlib ki, artıq o sual verir. Özünü axtarır. Sən fərqlə bilmirsən. Şəxsiyyətini axtarır ki, mən kiməm? Bağım haradır. Bağım haradır. Çünki bu çox vacib olur. Əslində bizim biz bugün Azərbaycanda yaşayan adamlarımız üçün bu belə bir qeyri-adi gələ bilər. Bundan nədən danışırlar? Təzə gələnlərdən məsələn mən görürəm, uşaq deyirəm, qardaş sən o uşağı ingilisini bozma, o da məktəbdə öyrənəcək. Mənim ümid Azərbaycanlar söz və qüvvət olaraq mən gələndə ən böyük narahatlıq uşağıma görə. Çünki mən yoldaşımız da xarici dilləri tutarıb, mən də biz bazamız var idi ingilisdə zaten bizim üçün özümüzü təqdim etmə, introduction problemi yoxdur. Yox. Amma uşaqlar ömür boyu ingilis öyrənməmişdi. Mən uşaqlara görə narahat məsələn qızım 3-cü sinifdə gəlmişdi mən. Amma indi maşallah, indi API-da oxuyur, advanced program oxuyur və 8 aya qalxdı onu. Mənə 6 aydan sonra Esol müəllimi zəng edib dedi ki, mən şokdayam, sən uşağın ingilisdə ehtiyacı yoxdur. Deyir, artıq bu 2-3 il Allahdan məhsatı keçirlər, bizim millət deyirəm də yəni, bacarıqlı millət. Bizim millətdə dil qabiliyyəti var, mən açıq deyirəm. Qatılıram. Biz başqa millətin dilini və adət əməsini, rəqsini, hər şeyini sürətli mənimsəyə bilirik. Biz çox apaslı millət əslində. Çox ciddi deyirəm, yəni biz bizimki qalxsın ayağa bir dənə sən üçün tango oynasın, Argentina lağızası kimi kimdir? Yəni, Argentinalı ömrü boyu gəlib ləzik oynayamaz. Yəni ömrük illər almalıdır bəlkə. Profesional səviyyəyə qədər qalxmalıdır. Amma Azərbaycanlı sən mən bir dəqiqə, bir ay məşğul olaq onunla. Dur Allah tango oynasın, əminəm. Çünki biz çox qabiliyyətli. Mən onu görmüşəm. Sıraq qaba düşə bilirik, sən qəlbə düşə bilirik. Xüsusilə də bu IT-də də görmüşəm. Bu sən bayaqlar dediyin məsələ ilə bağlıdır. Bir, yəni müəllim olaraq, mən də maşallah çox sevdim o cümləni. Biz elə bir regionda yaşamışıq ki, biz məcbur olmuşuq ki, survive edir. Yəni ki, canımızı xilas elə biz ona görə qəlbdən qəlbə düşə bilirik. Hər yola gələ bilərik. Əsas odur ki biz onu müsbət yola yönləndirə. Biz sağ qalmaq prosesi öyrənmişik. Mən məsələn hətta neçə insanda görmüş, xüsusilə bu IT-də ki, mənim axı riyaziyyat bilgim yoxdur, riyaziyyat bacarığım yoxdur, amma var. Üzə çıxmayıbdır. Yəni belə danışdıqca görürsən bu deyir critical thinking məsələsi. Sorulara baxaq. Zaten vaxtımız azdır. Vaxtımız az sonra. Qardaşım vaxtı. Maşallah da hal-hazırda tam burdan çox olan var. 20.000 dollarım olsa qalib Azərbaycanda yaşamağın məsləhətdir yoxsa burada Amerikada gəlmək? Mən əgər green card bilirsən həyatdan nə gözləyirik o fərqlidir. Yəni o önəmlidir. Məsələn, bəkləntimiz nədir bu həyatdan? Əgər özümüz təhsilimizi artırmaq, övladımızın yaxşı təhsilini alması və onsuz da bizim hamımızın burada necəsə Azərbaycana müsbət necə deyim, geri dönüşümü var. Ya dövlətimizi, millətimizi təmsil eləyirik burada yaxşı şəkildə, ya kimlərəsə kömək eləyirik. Mən ona görə imkan varsa insanların başqa ölkələrə gedib, oralarda daha məsələn təhsili yaxşı olan ölkələrdə övladlarını yetişdirməsinə müsbət baxıram. Yəni, çünki axır əvvəl bizim övladımız da Azərbaycan üçün bir şeylər eləyəcək. Bəlkə 10 il, 20 il siz dediyiniz kimi o nəsillər burada elə iş görəcəklər ki, birbaşa bizim Azərbaycanımıza biz faydası olacaq. Ki, söz biz bilmirik ki, Nadir, sən söz və qüvvət olaraq. Bu Fairfax'da bu il açdığımız məktəbin uşaqları, onun nəvələri, onların övladları Amerikan prezidenti olsa yoxsa bunu bilənməliyik. Bəlkə biz elə prezidenti yetişdirdik. Düzdür. Deyək ki... Axı, bugün Barack Obama. Barack Obama kimdir?
Etiyopya'dan ya ben mesela bir adam ben size diyeyim hatta düşünün çok böyle savatlı tanınmış bir həkim çıxsa bizim Azərbaycanlılardan savadlı, tanınmış Amerika'da bir məsələn science üzərinə iş görən science'da sözünü demiş professorlar çıxsa düşünün bir universitetdə mən Kanada'da bir Waterloo Universitetində bir Azərbaycanlı müəllim professor var idi ona onun qanatları altına bilirsiniz nə qədər Azərbaycanlı uşaq təhsil almışdı. Yani bu da ülkeye... Mesela ben biliyorum ki Cybertech'in özüne gelen, niye göre geldi? Cybertech'in özüne gelenlerin çoxu nadire göre geldiler. Açık değil, ben birçok nadire. Daha sonra öbürsü Azerbaycanlılar dertler. Yani bu... Şəbəkə şəklində çəkilir. Yəni bir insan biz burada məsələn deyək ki övladımız və ya dostumuzun övladı ya olduğu sayədə yaxşı bir yerə gəlsə, sözü eşidilən bir adam olsa, onun Azərbaycana faydası və Azərbaycanlılara faydası çox olacaq. Bir dənə sual verim. Sən ümumiyyətlə özünün təhsilini YouTube kanalına çevirmişsən bir kurs? Yox, mən yox. Mən biraz necə deyərlər, biznesdə şeyim o qədər yoxdur. Mənimki biraz məmur və müəllim. Mən həmişə nə bilim, həyatda gözləntim həmişə bir yerdə olur və həyat mənə onun bir üstünü verib. Deyə mən heç vaxt özüm bir üstünə çıxınamı düşünmürəm. Məllimam adamam. Əvvəlcədən sənə deyim ki, hazırlaş Facebook-a çoxlu bombardıman edəcək. Yəni olsun. Çoxlu suallar, yazılar, yəni, dostluqlar gələcək. Olsun. Buna görə ya, üstünə. Yox, bir insana mən belə düşünürəm. Yəni insan bir bilgisi varsa, yəni mən özümü bilgili saymıram, amma nəsə bir təcrübə bir varsa, var. Onun paylaşmaq məcbursan. Sən, o sən onu özünə saxlamamalısan. Necə ki biz maddi qazancımızdan kimlərisə kömək eləyiriksə, təcrübəmizdən də kimlərəsə kömək eləməliyik. Mən ümumiyyətlə bir Azərbaycanlı olaraq ilk öncə təşəkkür edirəm ki, belə bir dəyərli Azərbaycanlımız var. Dərs deyir, müəllim səviyyəsindədir, sahə üzrə artıq lid səviyyəsindədir və insanları öz Azərbaycanlarımızı arxasınca gətirə bilir, o sahəyə həvəsləndirir. Bu, böyük bir şey mənə. İkinci, təşəkkür edirəm ki, çox gözəl ailə başçısın. Çox gözəl övlad böyüdürsən, tərbiyə ilə böyüdürsən, düzgün istiqamətdə böyüdürsən, bu çox gözəl bir şeydir. Və tam səmimiyyəm bütün sözlərim. Üçüncüsü, ona görə təşəkkür edirəm ki, Azərbaycanlı təkcə öz övladımı yox, həm də Azərbaycanlı bağlarımızın qayğısını qalıb fikirləşirsiniz. Ki biz bunlara necə eləyək ki, bunlar ayrılmasınlar, bunlar yaddaşmasınlar, bunlar Azərbaycançılıqdan çıxmasınlar, bunlar milli mənsubiyyətdən dönməsinlər və təkcə bunlar yox, sonrakı nəsillər. Bu da çox vacib. Mənə elə ki, bu sahədə işi artırmaq lazımdır, düzdür. Çox çamurlar olacaq, çox sözlər atacaqlar, çox şeylər deyəcəklər. Bəzən mənim özümə də, mənim özüm də bəzən fikirlərim görürəm, bəzən belə arada yazırsa fikir verməmək lazım. Olacaq bir şeydir, yox. Yəni, deyilən var, məsələn, deyəcəklər də uğursuzluğu düşünənlər də olacaq, gözləyənlər də olacaq ki, uğursuzluq qazanasınız. Amma etmək lazımdır. Bax, görürsün, nəticəsini biz indi görməyəcəyik. Amma 15-20 ildən sonra mən inanırım ki, elə gözlə nəticələr olacaq ki. Mən inanıram. Çünki sonradan biz deyəcəyik ki, bəlkə nə vaxtsa inşallah 20 ildən sonra oturanda bir çay süfrəsi arxası deyirsən ki, ayılmaq, yadıma gəlir, 20 il bundan qabaq danışırdıq, indi bax bu senatırlığa namizəd düşə, senatda biz yetişmişik, biz Azərbaycanlılar onu təbrik eləməyək. Bax, nə bilirsiniz, yəni 20 ildən sonra bu məktəbə gedən bizim Azərbaycanlı gələn imigrantlarımızın bağları 20 ildən sonra 99% ehtimal var ki, bir yerlərə gəlir. Amma onların senat olma ehtimalları var. Çox özdür. Həmin doğulub varsa hətta prezident olma ehtimalları var. Yəni axı bunu heç kim bilə bilməz, yəni nə olacaq? Və bunu biz bəlkə də görəcəyik. Mütləq şəkildə ki, görəcək. Mən inanıram ki, Firefox-da ən azı 15 ildən sonra mayor Azərbaycanlı olsun. Çünki bu tempdə Azərbaycanlılar var. Mən bu tempdə Azərbaycanlılar ki, bu Firefox-a gəlir. Mütləq ki, 15 ildən sonra bu mayor Azərbaycanlı olacaq və burada Azərbaycan olacaq. Buna inanıram. Yəni maşallah çox, yəni mağazalara giriş Azərbaycanca, Walmart Azərbaycanca, Costco'da Azərbaycanca və çox sevindim. Düz indi hazır birinci nəsrimiz biraz birbirimizə qarşı, çünki o Azərbaycandan gəlmə kafa var da, birbirimizə qarşı biraz ehtiyatlı davranır, çox təəssüf. Mən onu deməyə çalışdım biraz. Amma bizim uşaqlarımız kimi məktəblərə gələcəklər, bir yerdə oynayacaq, dostlaşacaq, bu olmayacaq. Ola bir-birinə inanacaq, ola bir-birinə güvənəcəklər. Onlar Amerikanlıya yox, gələcəklər öz Azərbaycanlısına güvənəcəklər. Çünki onların paylaşdıqları çox şey var. Mən də necə deyim, həm belə bir, çox xoş oldu, həftə sonu belə bir söhbət
müsbət enerji aldı mənə gedən. Çox sağ olsun. Çox gözəl işlər görürsən. Sən də bəzən görürəm, ümidsizliyə düşməmək lazımdır. Qatılıram ona, davam eləmək. Mən məsələn son olaraq, yəni burada 10-11 ildir yaşayıram və xüsusilə bu ətrafda və Amerikada olan dostlarıma çox şey borcluyam. Yəni mən düşünürəm ki, mənim o azərbaycanlı dostlarım, məsələn liseyə vaxtı dərs dediyim tələbə demirəm onlara, dostlar da onlar artıq burada yaşayırlar. Onlardan çox şey öyrəndim. Yəni danışsam bəlkə bir saatlarla danışmaq olar. İkincisi burada olan azərbaycanlı dostlar ətrafında, yəni artıq onlar sənin ailən olur. Yəni onu demək istəyirəm ki, o dostlarsız biz bir xüsusilə qürbət ölkədə bir məsafə qət eləyə bilmərik. Və ya məsafə bir yerə qət eləyərik, sonra baxarıq ki, o qət elədiyimiz məsafənin heç bir dəyəri yoxdur. Bir də mən belə inanıram ki, yəni əminəm siz də həyatınızda buna əminsiniz, yəni yaxşılıq etmir. Əlbəttə. Enerji. Bir şəkildə necəsə geri qayıdırsan. Yəni kim zərrə qədər yaxşı bir iş görürsə, mütləq onun qarşılığını görür. Hansısa bir şəkildə. Qarşılıqlı olaraq mən demək istəyirəm ki, çox mən də müsbət enerji aldım. Həqiqətən çox sevindim. Belə real tanıdım. Tanıyırdı amma daha tanış olduğuma çox sevindim. Tanışdığımız da hər kəsə şahid oldu. Çox gözəl. Çox gözəl söhbət oldu. Söhbət elə söhbət elə. Belə sən olmamıza baxmayasan. Heç söhbət tanışmamışdan. Baxmayaraq ki, biz tələbə yoldaşlarımız bir yerdə oxumuşuq və daha sonra bir ölkədə yaşayırıq. Artıq 5 ildən çoxdur, mən yaşayıram. 10 ildən çoxdur, Nadir bəy yaşayır. Çox sağ ol qardaş. Mən təşəkkür edirəm. Çox sağ olun. Hər kəsə suallar var, amma sualları da sən olsun özün şəxsində yazarsan. Yazaram. Mütləq, mütləq. Yəni mən ora baxaram, ora da yazaram və yaxud da kim nə yazsa, nədir ki? Nə olacaq bu suallar? Daş atıb qolumuz yorulmur ki, yazarıq. Çox sağ olun. Hər kəsə sağ olun hələlik. Sağ olun. Çox sağ olun. Hələlik. Sağ olun.